Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçını qəbul edib. Allahşükür Paşazadə Azərbaycanla Türkiyə arasında dostluq, qardaşlıq münasibətlərinin yüksək səviyyəsini dövlətlərimizin, xalqlarımızın mənafelərinə uyğun inkişafını məmnuniyyətlə qeyd edib. İlham Əliyevin, Ulu Öndər Heydər Əliyevin Türkiyə-Azərbaycan münasibətlərini bir millət, iki dövlət kimi dəyərləndirməsinə uyğun şəkildə uğurla inkişaf etdirilməsindən qürur duyduğunu bildirən Şeyxülislam Allahşükür Paşazadə qardaş ölkə olan Türkiyənin böyük elçisini təkcə diplomat deyil, məhz qardaş qismində qəbul etdiyini xüsusi vurğulayıb. Qafqaz Müsəlmanları İdarəsi sədri səfrin Azərbaycanın şanlı vətən müharibəsində qazandığı zəfər dövründə qardaş Türkiyə dövlətinin Azərbaycanda təmsilçisi olmaq şərəfinə malik olmasını böyük nemət kimi dəyərləndirib. Cahid Baxçı qəbula görə minnətdarlıq edib. Qardaş Azərbaycan dövlətində səfir kimi fəaliyyətə başlamasından dərin məmnunluğunu dilə gətirib. Zəfərdən sonra Türkiyənin Azərbaycan dövləti ilə koordinasiyada Qarabağda gedən bərpa quruculuq işlərində iştirak niyyəti barədə danışan səfir dağıdılmış dini mənəvi abidələri də ehtiva edəcəyini əlavə edib. Səfirin Qüds məsələsinə dair müsəlman dünyasının narahatlığını qeyd etməsi ilə bağlı Şeyxülislam Allahşükür Paşazadə Qurani-Kərimdə zikr olunan Qüds-ü Şərifin İslam aləmi üçün müqəddəslik kəsb etdiyini və müqəddəsliklərə münasibətin dəyişməz olduğunu deyib. Şeyxülislam Allahşükür Paşazadə cənab səfirə qarşıdakı fəaliyyətində uğurlar diləyib. Xalqlarımız, dövlətlərimiz üçün yeni uğurlara vəsilə olması üçün dualar edib və ən xoş arzularını bildirib.